Salam. Azərbaycanda bütün dinlərə eyni münasibət mövcuddur. Ölkədə yaşayan insanların çox dinli olmasını nəzərə alsaq, bu həm də hər kəsin müharibəsidir. Azərbaycan heç vaxt nə milli, nə dini zəmində münaqişə və qarşı durma ölkəsi olmayıb. Bütün xalqlar, bütün dinlərin nümayəndələri bir ailə kimi yaşayır və ölkənin inkişafı üçün fəal çalışırlar. Vətən müharibəsinin xarakterindən danışacağıq. Qonağım dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlıdır. Mübariz mənim, xoş gəlmişsiniz. Sağ olun. Azərbaycanda gedən vətən müharibəsi hər kəsə toxunan bir müharibədir. Yəni, ölkədə gedən müharibədə faktiki olaraq ruslar, yəhudilər, talışlar, ləzgilər, avarlar və s. həlak olur. İstərdim ki, komitə sədri kimi bu situasiyanı izah edəsiniz. Azərbaycan tarixən çox millətli və çox konfensiyalı bir ölkədir. Və Azərbaycanda bütün xalqlar, bütün dinlərə mənsub olan insanlar uzun əsrlərdir ki, birgə yaşayırlar. Və bu birgə yaşayışımız bizim genetik yaddaşımıza, məişətimizə, həyatımıza tam daxil olmuşdur. Ona görə də təsadüf deyil ki, bütün dünya miqyasında harada olmasından asılı olmayaraq, Azərbaycanda yaşamış, Azərbaycandan getmiş və yaxud da Azərbaycanla bağlı olan hər hansı bir şəxs özünü həmişə Azərbaycanla birgə saymışdır. Və Azərbaycanda yaşayan bütün xalqların, dinlərin mənsublarını bir ideal, bir ideya birləşdirir ki, bu da Azərbaycansılıq ideyasıdır. Azərbaycansılıq ideyası bizi birləşdirən bir ideya kimi faktiki olaraq bizim dövlət ideologiyamızın əsasını təşkil edir. Bəli, biz vətən müharibəsi aparırıq. İşğal olmuş torpaqlarımızın azad edilməsi uğrunda Azərbaycanın həyata keçirdiyi bu işdə Azərbaycanda olan bütün insanlarımız birgə iştirak edirlər. Və bu müharibədə etnik tərkibindən, dini mənsubiyyətindən asılı olmayaraq hər bir Azərbaycan vətəndaşı fəal şəkildə iştirak edir. Müharibədə iştirak edən əsgərlərimizə hamı eyni dərəcədə öz diqqət və qayğısını göstərir, yardımını etməyə çalışır. Diqqət vermişsinizsə, Azərbaycandan kənarda olan azərbaycanlılar, yəni onların da hər hansının nə dini mənsubiyyətinə, nə etnik mənsubiyyətinə biz nəzər salmadan görürük ki, onlar da xaricdə yaşayan azərbaycanlılar da bu məsələdə bizimlə həmrəylik nümayiş etdirir. Bu bizim milli xüsusiyyətimizdir, bu bizim həm də sərvətimizdir, bu bizim dəyərimizdir. Dəfələrlə həm Ulu Öndər Heydər Əliyev, həm də Cənab Prezident İlham Əliyev Azərbaycanın çox millətli, eyni zamanda çox konfensiyalı bir ölkə olmasını bizim nailiyyətimiz kimi qeyd etmişdir, bizim dəyərimiz kimi qeyd etmişdir və biz bu dəyəri çox yüksək qiymətləndiririk və Azərbaycan dövlətinin, Azərbaycan hakimiyyətinin siyasətində də bu özünü açıq şəkildə göstərir. Yeri gəlmişkən, cümlənizdə bildirdiniz ki, Azərbaycan əsgərinə olan diqqət, qayğı elə Ermənistanı sülhə məcbur etmə əməliyyatının ilk günlərində Azərbaycanda fəaliyyət göstərən bir sıra məbədlər, xristiyanların ibadət yerlərində kütləvi oxunma duaları oldu. Bu da Azərbaycan əsgərləri üçün oldu. Bilirsiniz, Azərbaycanda biz İslam ölkəsiyik və İslam coğrafiyasının bir parçasıyıq. Ölkə əhalisinin 96%-i müsəlman hesab eləyir özünü. Qalan hissədə Azərbaycanda müxtəlif dinlərin nümayəndələri Azərbaycanda yaşayırlar. Bunlar içərisində xristiyanlıq, yahudilik, buranın içərisində deməli, xristiyanlığın müxtəlif qollarının nümayəndələri, o cümlədən ayrı-ayrı deməli, dinlərə mənsub olan insanlar var. Krişna şuurunun bəhailiyin, zərdüşlüyün də icmaları var bizdə. Təsəvvür edin ki, Azərbaycanda indi olan dini konfensiyalar, dini icmaların təsnifatına diqqət yetirsək, 35 qeyri-müsəlman dini icması Azərbaycanda rəsmi qeydiyyatdan keçmişdir. Həmin dini icmalar içərisində protestantlar, adventistlər, baptistlər, müxtəlif bu cür xristiyanlıqda olan cərəyanların nümayəndələri ilə bərabər qeyd elədiyim kimi, xristiyanlığa və ya yahudiliyə aid olmayan ayrı-ayrı dinlərin də, cəryanların da bizim Azərbaycanda rəsmi surətdə fəaliyyət göstərən icmaları vardır. Və Azərbaycanda bu müharibənin
getdiyi bir dövrdə, bundan əvvəlki dövrlərdə də, yəni Qarabağ savaşının, birinci Qarabağ savaşında da, aprel döyüşləri dövründə də Azərbaycanda olan dini məbədlərdə çalışan din xadimləri hər zaman öz deməli ibadətlərində, öz dualarında Azərbaycan ordusuna, Azərbaycan əskərinə dualarını getirmişlər. Elə bu günlərdə sizin televiziya vasitəsilə də bunlar yayılıbdır. Müxtəlif Azərbaycanda olan dini nümayəndələrin kilsədə, sinagogda və ayrı-ayrı dini icmalara məxsus olan dini ibadət yerlərində Azərbaycan əskərinə, Azərbaycan ordusuna dualar etdiyini gördük. Eyni zamanda qələbəyə, onların qələbə çalmağımızı çağırışlar etdiyini gördük. Bir məsələni də qeyd edelim ki, bizdə olan dini icmalar həmçinin Ermənistanın Azərbaycan əleyhinə xaricdə apardığı təbliğata qarşı da kifayət qədər fəallıq nümayiş etdirirlər. Bilirsiniz ki, təcavüzkar Ermənistan monoetnik və mono dini bir ölkədir. Yəni, əslində Ermənistanda Qırqaryan kilsəsidir, hətta orada pravoslav kilsəsini belə sıxışdırıblar. Mən hələ İslam'a aid olan məbədləri demirəm, onları tamamilə aradan qaldırıblar. Ayrı-ayrı dini icmalar və s. də Ermənistanda faktiki olaraq yox dərəcəsindədir. Və ermənilər çalışıblar ki, bu təcavüzkar müharibələrini, o cümlədən Azərbaycanın öz torpaqlarını azad etmək uğrunda apardığı müharibəyə bir dini don geyindirsinlər. Bax, bu zaman bizim dini icmalarımız, mən müsəlman dini icmalarını, Qafqaz Müsəlmanlar İdarəsi başda olmaqla apardığı işləri, bu müsəlman dini icmalarının işləridir. Amma qeyri-müsəlman dini icmalarımızın bu məsələ ilə bağlı çoxlu sayda xaricdə olan öz mərkəzlərinə müraciətləri olub. O cümlədən Amerika Birləşmiş Ştatları Konqresinə, eyni zamanda ATƏT, Avropa Şurası və digər beynəlxalq qurumlara müraciətləri olaraq gedən bu müharibənin hər hansı bir dini qarşıdurma və dinlər arası müharibə olmadığını ifadə ediblər. Çünki bu dini icmalar Azərbaycanda sərbəst şəkildə fəaliyyət göstərirlər, onlara hər cür diqqət və qayğı göstərilir ölkə tərəfindən, dövlət tərəfindən. Bizim ölkəmizdə demək olar ki, bütün bu dini icmaların ibadət yerləri vardır. Bu dəqiqə Azərbaycanda hazırda 14 kilsə fəaliyyət göstərir. O cümlədən katolik və pravoslav kilsələri var, onların dini icmaları var, dini konfensiyaları var. Mən dövlətin bunlara hər il müəyyən maddi dəstək göstərməyini də xüsusi qeyd eləmək istəyirəm. Bəlkə də elə ölkələr var ki, bu cür dəstəklər vermirlər dini icmalar. Azərbaycan ardıcı olaraq bu siyasəti həyata keçirir. Və ermənilərin anti-Azərbaycan əməllərinə cavab verilməsində bizim qeyri-müsəlman dini icmaları da çox yaxından iştirak edirlər. Və bunun özü də bir göstəricidir ki, Azərbaycanda gedən bu müharibədə bütün dinlərin nümayəndələri Azərbaycan xalqı ilə həmrəydi. Siz bilirsiniz ki, döyüş meydanında deməli, şəhid olan əskərlərimiz var. Bunların içərisində, şəhid olan əskərlər içərisində Rus xalqının nümayəndəsi, Yahudi xalqının nümayəndəsi, digər Azərbaycanda olan xalqların nümayəndəsi, müxtəlif dinlərin nümayəndələri vardır. Və bu çox dinlilik və multikultural dəyərlərin mövcud olduğu bir ölkədə bax, bütün bunlar mühüm göstəricidir və bu Azərbaycanın bütün dinlərə dözümlülüyünün, tolerantlığının nümayişidir. Mübariz mənim, yeri gəlmişkən erməni tərəfi yanlış məlumatlar yayırlar. Bu barədə cənab prezident İlham Əliyev də xarici telekanallara verdiyi müsahibələrdə də bu mövzuya toxunur. Güya Azərbaycan Şuşadakı kilsəni atəşə tutur. Bir neçə gün sonra elan etdilər ki, Gövhər Ağa məscidini atəşə tutublar. Ya, ümumilikdə bu bəyanatlara münasibətiniz nədir? Bütün hallarda biz ermənilərin yalan təbliğat üzərində dayandığını görməkdəyik. İstər hərbi əməliyyatların gedişi ilə bağlı, istərsə də sizin dediyiniz faktlarla bağlı. Təsəvvür edin ki, Azərbaycan silahlı qüvvələri, şanlı ordumuz işğaldan rayonlarımızı ardıcı olaraq azad etməkdədir. Amma Ermənistan tərəfi, onun informasiya deməli, yayan qurumları
Hətta bu rayonların azad edilməsini belə erməni ictimai rəyindən gizlətməyə çalışır. Təbii ki, gizlədə bilməz. Cənab Prezident çıxışlarının birində dedi ki, ermənilər ilk mənbə olaraq, həqiqi mənbə olaraq, düzgün məlumat olaraq bizə istinad eləməlidir. Bizim dediklərimizə istinad eləməlidir. O xətlə yalan yaydığı kimi burada da çoxlu yalana yol verməkdədir. Bu yalanlar içərisində gah deyirlər ki, Azərbaycan Silahlı Qüvvələri Xan kəndində deməli, doğum evinə ateşə tutdu. Gah deyirlər, Şuşada kilsəni ateşə tutdu. Gah deyirlər, uşaq baxçasını ateşə tutdu. Özləri bir tərəfdən deyirlər ki, Xan kəndindən ermənilər köçürüblər Ermənistan ərazisinə. Orada əhali yaşamır. Onların deməyinə görə orada elə bir deməli, mülki əhali qalmayıbdır. Əgər burada mülki əhali qalmayıbsa, doğum evi nədən ötəri burada fəaliyyət göstərməlidir? Uşaq baxçası kimin üçündür? Halbuki uşaq baxçasını onlar hərbi qərargaha çeviriblər. Kilsənin özünü hərbi qərargaha çevirmişdilər və çeviriblər də. Və o həmin kilsə ilə bağlı məsələdə %100 isə deyə bilərəm ki, bu erməni hiləsidir, özlərinin törətdiyi əməldir. Əgər bu kilsəyə hər hansı bir top ateşi və yaxud da raket ateşi olsaydı, bu kilsə dağılardı. Kilsənin müəyyən hissəsi heç olmasa uçmuş olardı. Əgər bu kilsənin bir pəncərəsindən içəri bir hansısa deməli, ateş nəticəsində bir mərmi parçası düşübsə, bu mərmi parçasının haradan düşdüyü birinci bəlli deyil. Bunu ermənilər özləri edəcəyi ehtimalı daha çoxdur. İkincisi, müharibə getdiyi şəraitdə təsadüfən yaxın məsafədə olan hərbi obyektə atılan ateş nəticəsində oraya, məsələn, hansısa bir deməli, mərmi parçasının düşmə ehtimalı ola bilər. Yəni, ola bilər. Amma əsas ehtimal bunun ermənilər tərəfindən uydurulmasıdır. Və yaxud da Xan kəndində doğum evinin vurulması. Baxırsan ki, doğum evi dedikləri elə olduğu kimi qalır. Burada nəyi vuracaqdılar? Birincisi, dediyim ki, burada artıq əgər özləri etiraf edirsə ki, burada mülki əhali çıxarılıb. Bu doğum evinin orada fəaliyyəti də deməli yox dərəcəsindədir. Digər tərəfdən, erməni tərəfi isə əksinə, Azərbaycana atdığı ateşlərdə, məsələn, Gəncəyə atdığı Skat tipli ballistik raketlər ki, atdı 2 dəfə, 3 dəfə bundan ateş açılıbdır. Üçü birbaş şəhəri vura biliblər. Bir neçəsini bizim deməli, hava hücumundan müdafiə zərərsizləşdiribdir. Eyni zamanda başqa deməli, ateş vasitələri ilə yenə Gəncəyə ateşlər açılıbdır. Bu zaman həqiqətən Gəncədə deməli, dini tarixi abidələr, o cümlədən İmamzadə deməli, məqbərəsi zərər çəkibdir. Orada Aleksandr Nevski adına kilsə zərər çəkibdir. O cümlədən Bərdəyə atılan ateşlər zamanı, Tərtərə atılan, digər ətraf rayonlara ateş açılarkən erməni tərəfinin atdığı ateşlər nəticəsində Azərbaycanın tarixi dini abidələri zərər çəkibdir. Və bu faktdır. Bunu heç kim gizlədə bilməz və Fransız televiziyasının çəkdiyi bir verilişdə bunlar Avropaya çatdırıldı. Lakin bildiyiniz kimi orada da həmin jurnalisti az qala linç eləyələr, həmin verilişləri yığışdırmaq üçün hay-küy qaldırırdılar, neynirdilər. Ermənilər həqiqəti örtbastır eləmək üçün daha çox yalana elə atırlar. Məsələn, ermənilər əvvəlcədən elan edirlər ki, Azərbaycan hansısa güya deməli, qadağan olunmuş silahdan ateş açıbdır. 1-2 gün sonra həmin silahdan özləri ateş açırlar. Bu, bilirsiniz, qabaqlayıcı bir təbliğat aparırlar ki, o silahdan közlərə qadağan olmuş silahdan ateş açacaqlar. Öncədən bundan Azərbaycanın ateş açdığını söyləməklə ictimai rəyi qabaqlamağa çalışırlar. Amma bu yalanları örtbastır eləmək mümkün deyil. Şuşada ermənilər ümumiyyətlə dini tarixi abidələr barədə danışmağa haqqı olmayan xalqlardan biridir. Dediyim kimi, monoetnik, monodinli bir ölkə çeviriblər Ermənistanı. Ermənistan da tarixi Azərbaycan xalqına məxsus olan bütün tarixi dini abidələr darmadağın edilib, yerlə yeksan edilib, məzarlıqlar dağıdılıb. Mən hələ işğal altında olan əraziləri yox, tarixi Azərbaycan torpaqları, İrəvan xanlığında olan bizim
tarixi torpaqlarımızda olan tarixi din abidələrimiz. Amma gəldi Dağlıq Qarabağa. Dağlıq Qarabağda ermənilər minə qədər tarixi din abidələri, mədəniyyət abidələrini darmadağın eləyiblər. Bunların içərisində yüzlərlə məscidlər vardır ki, dağıdılıbdır. Gövhər ağa məscidinlə əlaqədar isə olduqca saxta bir deməli, fikir ortaya qoyurlar. Birincisi, bu məscid Azərbaycanın tarixi bir məscididir. Və yuxarı Gövhər ağa məscidi adından bəlli olduğu kimi Azərbaycanlı tərəfindən, Azərbaycan xanım tərəfindən onun hesabına inşa olunmuş və tarixi rol oynayan bir məscid kimi mövcud olmuşdur. Ermənilər bütün məscidləri dağıdıblar. Ağdamda, digər işğal olunmuş ərazilərdəki tarixi din abidələrimizi, hətta Füzuli şəhərini elə yeri yeksan ediblər ki, bilirsiniz ki, bizim hərbiçilər məlumat verirlər ki, hətta Azərbaycan bayrağını asmağa belə yararlı bir yer, yararlı bir bina qalmamışdır. Sanki daşları da qoparırlar. Daşlara qədər hər şeyi dağıdıblar, söküblər, aparıblar. Yəni, bu barbarlığın ən bariz nümunəsidir. 20-ci əsr barbarlığının nümunəsidir. İşğal olunmuş ərazilərimizdə ermənilərə törətdikləri. 21-ci əsrin bu ötən illərində bu barbarlıq daha çox geniş şəkildə davam edibdir. Mən həmin məhcidlə bağlı demək istəyirəm ki, məhcidi onlar nümunə kimi saxlamağa cəhd ediblər. Bu da erməni təbliğatı və hiləsinin bir formasıdır. Və bu məhcidi özgənikləşdiriblər. Yəni, Azərbaycana məxsus olmadığını göstərmək üçün məhciddə təmir yaparıblar, sizinə əsaslı təmirdən söhbət getmir. Məhcidin fasadını dəyişiblər, onun tarixiliyini dəyişiblər və başqa xalqa, başqa deməli, xalqa məxsusluğunu göstərməyə çalışıblar. Onlar Ağdam məhcidində də onun qalıqlarının içərisində yenə heyvan saxlayırdılar, tövləyə çevirmişlər, onu xarici jurnalistlər çəkmişlər. Dini Qurumlaşdırma Dövlət Komitəsi 5 dildə kitab çap eləyib bununla bağlı, orada olan tarixi dini abidələrimizlə bağlı. Həmin tarixi dini abidələrimizin bizim əlimizdə olan şəkillərinin hamısı orada var ki, həmin məscidin üstü dağılıbdır, amma onun hasa içərisində, yəni o qalan divarları içərisində onu axur kimi istifadə ediblər, tövlə kimi istifadə ediblər və burada müxtəlif heyvanlar, o cümlədən donuz da saxlayırdılar. Onun şəkilləri vardı, o kitablarda da biz bunu vermişik. Bu yaxınlarda isə Zəngilan azad edilərkən, Zəngilandakı məsciddə artıq canlı bizim əskərlərimiz azad olunmuş ərazidə çəkdikləri həmin videodan göründüyü kimi burada donuz saxlayır. Əvvəlkilər bizdə şəkil formasındadır, amma burada artıq video çəkiliş formasında bizim əlimizdə olan faktlar göstərir ki, ermənilər bu cür vəhşiliyi, insanların heysiyyatına, başqa dinin dəyərlərinə, barbarcasına yanaşmasının deməli, bu bariz nümunələri idi. Mən bir məsələni deyim ki, ermənilərin bu tarixi dini abidələrə qarşı deməli, bu barbarlığı və soyqırımı deyə, buna tarixi dini abidələrin soyqırımı da demək olar. İnsanların soyqırımı kimi tarixi dini abidələrə də bu termini məncə əhat eləmək olar. Qafqaz Albaniyasına məxsus abidələrə istəyirdim. Çox yerində toxunduz. Təşəkkür edirəm, bu doğrudan da maraqlı bir mövzudur. Bilirsiniz ki, Qafqaz Albaniyası Qafqazda çox böyük tarixi irsə malik olubdur, mədəni irsə malik olubdur. Qafqaz Albaniyasının mövcud olduğu tarixi dövr hamıya bəllidir. O tarixi dövründə Qafqaz Albaniyası xristiyanlığı deməli, qəbul edən və bizim Azərbaycan xalqının kökü olan bir, deməli, bir tariximizdir bu. Xristiyanlığı qəbul etdi və həmin xristiyanlıq abidələri uzun müddət Qafqaz Albaniyası tərəfindən idarə olunubdur. Lakin ermənilər Çar Rusiyası Qafqaza gəldikdə və Azərbaycan da Çar Rusiyasının tərkibinə zorən daxil edildikdən sonra həmin Qafqaz Albaniyasına da tarixi irsi də tarixi abidələri, o cümlədən kilsələri mənimsəmə xətti həyata keçiribdir. Ermənilər ərəblərin gəlişi zamanı da ərəblərə tez meyil eləyərək Qafqaz Albaniyasına qarşı bu cür hərəkət ediblər. Çar Rusiyası gəldiyi zamanda tez güclünün tərəfinə keçərək bunu ediblər və Qafqaz Albaniyasına aid bütün deməli, kilsələri 1836-cı il Çarın bir qərarı olubdur. Ondan sonra özünküləşdirməyə çalışırlar. Bu günləri Kəlbəcərdə, Laçında,
Xocavənddə, Ağdərədə, Qafqaz Albaniyasına ait tarixi dini abidələr vardı ki, inşallah bu ərazilər azad edildikcə onlar Alban Udi icmasına veriləcək və Qafqaz Albaniyasının tarixi dini mədəniyyətinin nümunələri kimi xalqımızın deməli istifadəsində qalacaqdır. Cənab Prezident müsahibəsində bildirdi ki, yəni şübhə ilə yanaşanlar bizim tarixi abidələrə yanaşma mədəniyyətimizə, hansısa bir dua ocağına yanaşma mədəniyyətimizə Bakıdakı erməni kilsəsini görə bilərlər. Necə qorunur və necə orada kitablara qədər qalır. İstərdim qısa olaraq Bakıdakı erməni kilsəsindən nə qədər məlumatlıyıq, orada işlər necədir? Sizə deyim ki, Azərbaycana xaricdən gələn nümayəndələr Azərbaycanda bu məsələni gördükdən sonra 100% Azərbaycanın tarixi dini abidələrə, dinlərə nə qədər tolerant yaraşdığını deyiblər. Roma papası gələndə də bunu xüsusi qeyd edibdir. Erməni kilsəsi bilirsiniz ki, durur, Azərbaycan o kilsəni qoruyur. Azərbaycanda həmin kilsədə 30 mindən çox deməli tarixi erməni yazıları saxlanılır. Ermənilərin katolikosu buraya gəldikdə özü də gedib onu görmüşdü, vərəqləmişdi, baxmışdı. Yəni, Azərbaycan bu məsələdə də baxmayaraq ki, biz müharibə edirik, baxmayaraq ki, Ermənistan bizə qarşı təcavüz edibdir. Dini məsələlərdə Azərbaycan həssaslığı hər zaman öndə tutubdur, saxlayıbdır və bunu Ermənin kilsəsində qarşı da etməkdədir. Aydındır. Mübariz Məhəm, təşəkkür edirəm sizə. Düşünürəm ki, komitə də işğaldan azad olunan torpaqların qədim məmədlər, dini ocaqlarına aid hansısa bir proqram üzərində işləyir. Yəni, qısa zamanda yəqin ki, bu proqramla bağlı işlər də yaxın getirir. Bilirsiniz ki, işğaldan azad olunmuş rayonlarımızda azan səsi eşidilməkdədir və işğaldan azad olan rayonlarımızda o yenidən qurma və bərpa işlərində təbii ki, tarixi dini abidələrin, o cümlədən İslam'a aid, Xristiyanlığa aid, Yahudiliyə aid tarixi dini abidələrin, digər Qafqaz Albaniyasına aid tarixi dini abidələrin bərpası nəzərdə tutulur. İnşallah bütün bu proqramlar içərisində bu istiqamət də əsaslı yerlərdən birini tutaraq həyata keçiriləcəkdir. Qələbə bizimlədir və əminəm ki, bu hərbi cəbhəsində qələbə mənəvi sahədə qələbəmizi tamamilə yerinə yetirəcəkdir. İnşallah. Təşəkkür edirəm gəldiyiniz üçün. Çox sağ olun. Qeyd edim ki, studiyada qonağın dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı idi. Biz onunla ümumilikdə işğaldan azad olunan torpaqlarımızda tarixi məbədlərimizə dəyən zərərlərdən danışdıq və eyni zamanda komitənin bax bu torpaqlarda görəcəyi işlərlə bağlı söhbət etdik. Görüşərik, unutmayaq ki, Qarabağ Azərbaycandır. Salamat qalın.